Bugünkü dersimiz antonimler dersidir. Bugünleri yarış eləyəcəyik. Karşımızda böyle bu formada şekilli kartlar var. Həmin kartların üzerinde olan şekillere bakarak biz o sözlerin antonimlerini deyəcəyik. Düz cevap verenler qalib gələcək, səhv cevap verenler isə məğlub olacaq. İndi başlayırıq. Birinci grup gəlsin. Buraya sırayla düzülsün. Gəlin. Bir şən uşaqları, bir şən uşaqları, birgə adımları. Bir şən uşaqları, bir şən uşaqları, birgə adımları.